Hər kəsi xəbər bələdçisi kanalından salamlayıraq. Qarabağla bağlı mütəmadi xəbərlər verdiyimizə görə erməni şərəfsizləri kanalımızı spam edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib, şərh bölməsində Qarabağ Azərbaycandır yazın. Son dəqiqə, Prezidentdən hər kəsin gözlədiyi sərəncam. Silahlı Qüvvələrin Ali Baş Komandanı Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq Başnazir Əli Əsədov Azərbaycanın ərazi bütövlüyü uğrunda həlak olmuş vətən müharibəsi qəhrəmanlarının adlarına əbədiləşdirilməsi barədə müvafiq qərar imzalayıb. Unikal Org xəbər verir ki, qərara əsasən Azərbaycanın ərazi bütövlüyü uğrunda həlak olmuş vətən müharibəsi qəhrəmanlarının və Azərbaycanın milli qəhrəmanlarının adlarının əbədiləşdirilməsini təmin etmək məqsədilə Respublikanın müxtəlif şəhər və rayonlarındakı 37 məktəb və liseyə Azərbaycan Respublikasının milli qəhrəmanı və Vətən müharibəsi qəhrəmanlarının adları verilib. Təhsil Nazirliyi, Mədəniyyət Nazirliyi və aidiyyatı yerli icra hakimiyyəti orqanlarına bu qərardan irəli gələn məsələlərin həll edilməsinə dair tapşırıq verilib. Sumqayıt şəhəri 28 nömrəli tam orta məktəbi Azərbaycanın milli qəhrəmanı Polad İsrailoğlu Həşimovun adı verilsin. Bakı şəhəri 98 nömrəli tam orta məktəbi Azərbaycanın milli qəhrəmanı İlqar Anzoroğlu Mirzəyevin adı verilsin. Qubadlı rayonu Xanlıq kəndi 3 nömrəli tam orta məktəbə Azərbaycanın milli qəhrəmanı Şükür Nərimanoğlu Həmidovun adı verilsin. Bakı şəhəri 47 nömrəli tam orta məktəbə Azərbaycan Respublikasının vətən müharibəsi qəhrəmanı Zaur İsmailoğlu Nurəliyevin adı verilsin. Masallı şəhəri 6 nömrəli tam orta məktəbə Azərbaycan Respublikasının vətən müharibəsi qəhrəmanı Ramiz Süphanoğlu Cəfərovun adı verilsin. Biləsuvar şəhəri Uşaq İncəsənət Məktəbinə Azərbaycan Respublikasının vətən müharibəsi qəhrəmanı Orxan Nadiroğlu Əkbərovun adı verilsin. Qubadlı rayonu Mahmudlu kənd tam orta məktəbinə Azərbaycan Respublikasının vətən müharibəsi qəhrəmanı Faiq Qaçayoğlu Qasımovun adı verilsin. Bakı şəhəri 216 nömrəli tam orta məktəbi Azərbaycan Respublikasının vətən müharibəsi qəhrəmanı Ramiz Vaqifoğlu Qasımovun adı verilsin.